Hörmətli izləyicilər, bir daha bizi dinlədiyiniz üçün təşəkkür edirik. Bugün angiografiya, angioplastika, stentlərin qoyulması haqqında danışacağıq. Əlbəttə ki, ürək damar xəstəlikləri bütün dünya ölkələrində olduğu kimi Azərbaycanda da çox tez-tez rast gəlinir və yəqin ki, hər birimizin yaxınları arasında elə şəxslər var ki, qısa müddət bundan əvvəl anjo olunubdur, yəni angiografiya prosedurundan keçibdir. Bəzilərinə hətta stent qoyulubdur və yaxud balonla tıxanmış damar müəyyən mənada açılıbdır ki, qanın təchizatı ürəyin əzələsinə bərpa olunsun. Amma bununla bağlı sizlərdən çoxlu sayda suallar gəlir. Ona görə bu işin peşəkarı, Mərkəzi Gömrük Hospitalının kardiologiya şöbəsinin rəisi doktor İlqar Tahiroğlunu studiyamıza dəvət etdik ki, bütün sizi maraqlandıran suallara buradan çalışaq, müəyyən mənada bir cavablar verək. Ona görə İlqar doktor, xoş gəlmisiniz. Çox sağ olun. Mən çox təşəkkür edirəm ki, bu mövzuda sizinlə söhbət etmək imkanımız oldu. Və birinci sualımdan başlamaq istəyirəm. Angiografiya əməliyyatı və angiografiya proseduru balon vasitəsilə damarın genişlənməsi olsun və ya stentin yerləşdirilməsi olsun. Səhv etmirəmsə, artıq bir müddətdir ki, Azərbaycanda icbari tibbi siğorta hesabına həyata keçirilir. Bu icbari tibbi siğortanın tətbiqindən sonra biz nə dərəcədə öz əhalimizin ürək damar xəstəliklərindən qorunmasına nail ola bilirik? Çox təşəkkür edirəm, Nabil doktor. Çox önəmli bir mövzudur həqiqətən. Çünki bugün dünyada da, ölkəmizdə də ən sıx ölüm səbəblərindən birisi, hətta ilk üçə girəni ürək damar xəstəlikləridir. Və nəzərə alsaq ki, bu ürək damar xəstəlikləri nəyin fonunda yaranır və ən sıx səbəblərindən birisi ürək damar tıxanıqlığı, işemiyaya bağlı keçirilən miokard infarktı, ona bağlı ürək çatışmazlığı və ona bağlı da xəstələrin həyatını itirməsi. Burada nə önə çıxır? Nə qədər erkən müdaxilə, o qədər mortalitenin, yəni ölüm nisbətinin azlığı və yaşam keyfiyyətinin artması. Və hər şey maddiyyat üzərindən olduğunu nəzərə alsaq, artıq stent, balon öncələr yüksək məbləğlərdə, getdikcə məbləğ azalsa da yenə də maddiyyat üzərində idi. Və Azərbaycanda hər bir insanın hazır, söylədiyim kimi, evində bir operası yoxdur ki, tamam, atam infarkt keçirdir, təcili olaraq aparım, pulu verim, əməliyyat edim. Və dövlət bunu nəzərə alaraq, məncə Azərbaycanın səhiyyəsindəki, bəlkə də son 10 ildəki ən böyük, ən dramatik atılan addım, ən belə alqışlanacaq addım icbari tibbi siğortanın gətirilməsi oldu. Çünki səhiyyə əl çatan oldu. Artıq biz illərlə xarici ölkələrdə çalışdıq. Xarici ölkənin ən dağın başındakı bir kəndindəki vətəndaşı normal səhiyyə xidməti ala bilir və bizə gəlir gecə saat 3-də infarkt damarını açırdıq. Əla, düşünürsən, öz ölkəmizdə nə vaxt olacaq? Bugün artıq qürur hissindən deyə bilir ki, qardaş, hansı ölkənin harasındasansa, ambulans xidmətini çağırırsan, diagnostik olunur, ən yaxın mərkəzə götürülür və orada o damar açılır və müdaxil olunur. Bu stent, balon, açıq cərrahi müalicə və həqiqətən də mən yenə dövlət rəhbərliyinə, ITS rəhbərliyinə, təbibə, səhiyyə nazirliyinə təşəkkürümü bildirirəm. Yəni, öz xalqımızdır, öz vətəndaşımızdır və bu xidmət bu qədər əl çatan olub. Hə, qüsurumuz yoxdur. İndi baxan bəlkə də izləyicilərimizə danışmaq asandır. Xeyr, mən nəyi danışıram? Çoxluq nisbətini nəzərə alaraq danışıram. Qüsursuz sahə yoxdur, qüsursuz həkim yoxdur, xəstəxana yoxdur, siğorta sistemi yoxdur. Müəyyən qüsurlar olacaq. Zamanla hamımızın bərabər dəstəyinə bu qüsurlar ortadan qalxacaq. Amma ortada olan böyük bir faydaya baxdığın zaman ki, sənin evdə atan infarkt keçirdib, heç bir maddiyyat güdmədən sən bugün gedib Gömrük Hospital, öz xəstəxanamıza örnək verirəm, gəlirsən, hər hansı bir depozitə heç bir şey ehtiyacın qalmadan və ən yüksək peşəkar həkimlər tərəfindən həkim seçmə haqqında olduğu halda gəlirsən, o xidməti alırsan və ölkəmizdə yetəri qədər də gözəl xəstəxanalar var, mən adlarını çəkmirəm, istədiyin xəstəxanaya getmə haqqında var. Yəni, bu məncə çox böyük və alqışa layiq bir durumdur və ölkə səhiyyəmiz üçün də ən böyük bəlkə də uğurdur. Yəni. Doktor, angiografiya əgər tələb olunubsa,
vətəndaşa müraciət edib əlbəttə ki, icbari tibbi sığorta vasitəsilə hansı bir xəstəxanaya yönəldilibdir, o xəstəxanada kardioloji müayinədən keçir və ona angiografiya təyin olunur. Angiografiya prosedurunu qısaca bizim izləyicilərə izah etmənizi xahiş edirəm. O mənada ki, bəzən pasientlər deyirlər ki, qolumdan edin angiografiyanı, bəziləri deyir qasıq zonasından edin angiografiyanı. Yəni bunlar hansı hallarda hansılara daha çox üstünlük verilir və sizin özəl olaraq pasientlərə hansı məhz çıxış yolunu seçmənizi istəyərdim eşitmək? Öncəliklə, sualın cavabını belə başlayaq. Kimlərə angiografiya edirik biz? Angiografiya, önümüzə gələn insanlara angiografiya etmirik biz. Çünki angiografiya özü bədənə arteriya vasitəsilə girilərək, qol mil arteriyası və ya qasıq bud arteriyasından girilərək, özəl kateter vasitəsindən gəlib, ürəyin 3 böyük tac arteriyasına oturulub, oraya kontrast maddə verilir və bu 3 damarın açıqlıq vəziyyəti dəyərləndirilir. Normal, onun sonucu olaraq xəstə normal medikal müalicəsini davam edir. Ciddi darlıqlar varsa stent və balon vasitəsilə, əgər 3 damarın üçündə tıxanıqlıq varsa və ya osteal dediyimiz çıxış yerinə yaxın yerlərdə darlıqlar varsa, biz bu xəstələri açıq buraya əməliyyatına göndəririk. Angiografiya qoldan və qasıqdan oluna bilir. Bugün dünya tipində angiografiya rutin bir prosedura olduğuna görə və diagnostik bir prosedur olduğuna görə xəstələrə qoldan radial arteriyadan, mil arteriyasından girilib, daha praktik olaraq, daha az travma yaradaraq, çünki qasıq arteriyası sonuç olaraq böyük bir arteriyadır və oraya girdiyin zaman qasıq bölgəsində arxaya tərəf bir qanama olarsa, qarın içi boşluğa retroperitonal hematomasına və bu hamımızın başına gəlib və hər kəsində başına gəlmiş bir durumdur. Amma radial arterdə qolunda elə bir şey yoxdur. Diagnostik elədik, xəstənin damarları açıq çıxdı, xəstə yarım saat sonra evinə gedə biləcək durumdadır. Lakin qasıqda ən az 3-4 saat uzanlı vəziyyətdə qalacaq xəstə. Əgər heparin vurulubsa, qandırılıcı dərman vurulubsa, onun qanına parçalanma müddəti gözlənəcək. Daha sonra qasıqdakı o plastik çıxır, o çıxdıqdan sonra hər hansı bir rezident və həkim və ya tibb bacısı tərəfindən yüksək təzyiqli sıxılmalıdır ora, çünki böyük arteriya olduğuna görə qanama dursun. Amma radialda qolda elə bir problem yoxdur. Özəl terebantlar dediyimiz bant var. Bant vasitəsilə qol saatı kimi sıxılır. Xəstəyə 6 saat sonra evində aç deyirik və üstünə də saatı yazılır. Angiografiyanın, amma çox da masum bir prosedura da deyil. Bu angiografiyada sonuç olaraq ürək bədənin bir arterial sistemi içindən hərəkət edirsən və bir boru sisteminin içindən özəl sərt bir kateter və ya tellə getdiyini düşün. Oradan bir parça, minimal bir plak dediyimiz, yəni bir kirəcin qalxıb getməsi, xəstə öz ayağından, bizim xalqımızın sevdiyi bir cümlədir, xəstə öz ayağından gəldi. Öz ayağından gəlir, diagnostik angiografiyadan sonra xəstə, bəli, masada ölüm riski də mövcuddur, insult riski də mövcuddur, qanama riski. Nəzər alsaq ki, biz özəl, nə qədər kontrolu bizim əlimizdə bayırda olsa da bir kateter vasitəsilə gəlib, ürəyin ən böyük tac arteriyasının içinə yerləşib, biz ora kontrast maddə verir. Burada bəzi manevrlər var. Kateterin ucu bizim istəmimizin xaricində hərəkət edərək, orada bir diseksiya dediyimiz, ürək damar divarındakı təbəqələrin ayrılmasına səbəb olub və xəstənin tamponada olsun, aritmi olsun, təzyiqinin ani düşməsi və xəstənin masada ölümünə qədər gedir. Bu, həkimlə əlaqəli bir durum deyil. Bu sadəcə necə ki, biz profesional bir sürücüyük, maşın sürürük, amma heç vaxt qarantilərinə bilmirik ki, mən qəza eləməyəcəm, qəzanı sən etmirsən, gəlir biri səni vurur. Bu da eyni. Həkim səhvi yox mu, o da ola bilər. Texniki eləyənin səhvi. Amma daha çox gördüyümüz şey iatrogenik, yəni kateterin manevrinə bağlı. Kontrast maddə ən çox allergen bir maddədir. Yəni yod özəlliklə. Biz xəstəyə ilk sualımız allergeniniz varmı? Və xəstənin buna qarşı allergiyası varsa, anafilaktik şok dediyimiz kontrasta bağlı və ölüm riski çox yüksək faizlə olan bir tablo gəlişdir. Bunu nə xəstə özü bilmir, öncədən danış olmayıb, nə də biz bilmirik. Test etmə şansımız da yoxdur. Elə bir testimiz yoxdur ki, sənə azca yod vuraq, baxaq görək nə reaksiya xeyir. Yəni antibiotik kimi şansımız yoxdur. Xəstə, bizim şansımız olur ki, xəstə öncədən kontrastlı KT çəkdirib, tamam, bir şey olmayıb, rahatdır. Amma çəkdirməyən insanda biz onu heç vaxt bilib kontrol edə bilmirik. Böyrək çatışmazlığı, vurduğumuz yüksək konsentrasiyalı yoddur. Kontrast maddədir. Biz bu kontrast maddə böyrəklər vasitəsilə
Biz ondan önce mütləq bir şekilde hastanemizde ve diğer hastanelerde de rutin olarak dünyada börek değerleri, kreatinin dediğimiz o böreğin süzme nisbəti, onların hamısına bakılır. Onun neticesi olarak vuracağımız yodun miqdarı veya yüksektirse, hastanede söhbət burada kəskin infarktan gedmir. Kəskin infarkta ne olursa olsun insan hayatını kurtarmak için hastanı müzakirəsiz masaya alıp əməliyyatını edirik. Lakin planlı, elektiv, gözleme şansı olan hastalarda biz ne edirik? Kreatinin yüksekse biz nefrologi şöbəmizlə konsultasiya edirik. Bir hafta müalicə alsın, mayesi koşulsun, rahat gelsin ki en azından riski atmamış oluruq. Çünkü bu əməliyyatlardan sonra da normal diagnostik angiografiyadan sonra da kontrast nefropatisi dediğimiz kontrasta bağlı böreğe çatışmanızı ve hastalığın diyalize gittiğini bile görmüştüğümüz vardır tecrübede. Yani ona göre biz mütləq bir şekilde yani angiografiya rutin, hara gedek, gedek bir de anjolak gelek. Ben defalarla görürük hasta yoldaşın elisin. Hadi doktor imkan var bir de beni deyleyin. Ama farkında değil bunun ne olduğunu. Bunun paralelinde bugün virtual angiografi dediğimiz CT anjo var ki, cavan hastadır. Şüphem var, lakin emin de değilim damarda problem var, ama emin değilim de ki yoktur. Ortada kaldığımız borderline hastalardan ne inirik biz? Daha az invaziv, mini, hiçbir hastada kesik, deşik, şua vermeden, yani angiografiye teki kadar şuadan gidin. Daha az şuayla, daha minimal kontrastla KT anjo dediğimiz hastaya normal venasına damar yolu koyulur ve oradan kontrast verilir. Tamam. Gördük ki orada ciddi kritik bir darlık var. Biz hastamız daha sonra artık normal. Bildirir ki, eminlik burada darlık var. Yok, hiçbir şey yoktu. Tertemizse hasta hiç gözlemir, yatmır, hastalığında işlenemir. Cevabını alır, çıkıp gelir. Çok güzel dediniz doktor. Bu anjo edildi. Yani diagnostik yok, artık terapeutik. Yani damar hastalığı görüldü ve sizin tarafınızdan oraya stent koyuldu. 1, 2, 3 vesaire sayıda stentler koyuldu. Bu stentler koyulduktan sonra elbette ki həmin an müvafiq derman terapiyası da devam ettirilir veya başlanılır eğer pasiyent bundan evvel müvafiq dermanlar içmirdisə. Bu pasiyentler bəzən olur təəssüf ki, sizin de mənim de təcrübəmdə olub, pasiyentler bəzən dermanlara biraz laqeyd yanaşırlar veya dermanların hansının həddinin artık vacib olduğunu, digərin birazca vacib olduğunu düşünerek hansı dermanı kəsirlər, qəbul etmirlər. Bununla bağlı istəyərdim ki, bizim dinləyiciləri bizə açıqlama verəsiniz ki, stent qoyulubsa vətəndaşa, hansı dermanları ümumiyyətlə kəsmək tövsiyə olunmur və kəssə nə baş verə bilər? Və bugün çox, həqiqətən məncə bugünün ən can alıcı nöqtəsi, çünki həyatına mal olabilecek bir durumdur insanın. Geldik, angiografi olunduk, diagnostik, karar verildi, stent koyuldu. İstər bir ədəd, istər 10 ədəd stent takılsın xəstəyə. Önemli deyil. Xəstənin vacib içməsi gereken dermanlar var. Bunlardan birincisi statin grupu dermandır. Niye? Xolesterin dermanları, xalq arasında dediğimiz. Niye? Çünkü səbəb nədir damar tıxanıqlığının? Xolesterin yüksəkliyi. Ben bunu ortadan kaldırmayandan sonra bir xəstəyə qızıldan, gümüşdən də stent taksan, 3 ay sonra tutulacak. Çünkü səbəbi ortadan kaldırmamışıq. Səbəb xolesterin yüksəkliyi davam. Sadece orada kosmetik sıxıntılı bir damarı açdıq. İkinci bir derman var ki, stent taxılandan sonra bu stentin, stent yad bir cisimdir. Bu sənin deyil. Kənardan gətirilib oraya taxılan bir dəmir mi deyək, bir boru mu deyək, setka şəklində bir cisimdir. Yerləşdirdik oraya. Sənin tıxalı damarını öncəsində balonla girib genişlətdik. Qoyacağımız stent için yer təşkil etdik və gətirdik oraya o setkanı qoyduq. Tamam, hər şey ala, damar açıldı, ürək qidalandı, xəstə ölümdən azad oldu o an için. Bunun açıq qalması için bizim, bunun açıq qalması demək bizim yaşamağımız deməkdir. İnsan həyatı ürək elə bir orqandır ki, həyat onun üzərində. Bir adamın beyni ölübsə, ona ölü deyib aparıb bastırmırlar. Ürək durubsa, ölüm qərarını verən kardiyogramadır. Bir insan ölübsə, gətirib kardiyogramaya baxsan, düz çizib ölüb. Yəni, nə üçün bunu vurguluyorum? Ürək nə qədər əhəmiyyətli bir orqandır. Və bu da cəmi 3 damar üzərindən dönür. Yəni, bizim normal yaşadığımız 60 il, 70 il bir həyatda sadəcə bu 3 damar üzərində dönür bütün həyat. Ürəkdən gedir söhbət. Bu damara da stent qoyulub. Bunun ciddiyyəti var artıq. Sənin həyatın bundan asıldı. Və nə yazıq ki, bizim ölkəmizdə belə bir şey var. Azərbaycan xəstəsi sağalan kimi ilk işi dərmanı kəsməkdir. Doktor düzəldim də, nə bilmir. Qonşu dedi ki, zərərdir qaraciyərə. Bəli, bütün dərmanlar, heç bir dərman masum deyil.
Amma kar-zərər nisbətinə baxdığın zaman, bir tərəfdən mən damarımı açılıb, stentim var orada, bu dərmanı içməyim ki, qaraciyərimə illərdə zərər, zaten o qaraciyərə zərərə qədər gəlib çıxmayacaqsan, o infarktan gedir xəstə. Qandurulucu dərmanlar var bizim ki, ikili başlayırıq, stentin açıq qalması için xəstənin bir gün bile atlatma şansı yoxdur. Regularını saatla 365 gün eyni saatte eyni dərmanı içməlidir, hər gün ara vermədən. Mövzu nə olursa olsun. Dərman tapa bilmədik, gətirmək xeyr. Mən xəstələrimə deyirəm ki, çox bahalı bir dərmanlar deyil. Bütün müalicən səni 50-60 manat tutur. Dövlət bütün sığortanı, əməliyyatını, həkimini, hər şeyin pulsuz oldu mu? Öz pensiyandan 50 manatı deyirəm, öz həyatın üçün, öz sağlamlığın üçün deyirəm, ayır. Ən vacibi. Çünki sonra zaten tapacaqsan. O xəstəxanalarda, orada, burada süründüyü müddətcə. Nədir problem? Xəstəni anjelədik, damarını açdıq, atın fraksiyası 50-dir, əla. Heç bir problem yoxdur. Amma xəstə orada dərmanı kəsdiyi zaman tromboz dediyimiz gəlib damarın içinə tromb laxta atdığı zaman xəstə infarkt keçidir. Ürəyin 50% olan yığılma gücü 10-15% enir. Ömürlük ürək çatışmamazlığı başladı. Ondan sonra 20 dərmana da razısan. Hər həftə xəstəxana küncdərində, oksigen balonlarında. Halbuki bir dərmanla, iki dərmanla deyək ki, qan durulducunu kəsmədən normal həyatı o davam edir. Amma indi xəstənin maliyyəti, rasxodu həm ailə üçün, həm dövlət üçün külli miqdarda. Çünki bizim ölkəyə hələ gəlməyib, kardiyak rehabilitasiyaları var və inşallah yaxın zamanda dərmanların da dövlət tərəfindən verilməsi mövzuları var. Olarsa inşallah daha da gözəl olacaq və əminəm ki, zaten elə olsa belə yenə dərmanı içməyən insanlarımız çıxacaq. Yəni bizim insanımız həqiqətən elədir ki, yəni baxırsan, ölümdən aldığımız insandır. Çıxırsan, deyirsən, bax, sigaret çəkməyəcəksən, sənin şəkərin kontrolda qalacaq, kontrola gəl və dərmanı kəsməyəcəksən. İlk işi xəstə bir ay, ay doktor, çox idi dərman. Bəli, çoxdur. Amma bu sənə görə, yani özümə görə 20 dənə dərman yazmıram. Səndə hansı problem? Təzyiqin var ki, təzyiq dərmanı yazmışıq. Xolesterin yüksək olmayan bir adama xolesterin dərmanı yazmırıq. Yaxud şəkəri varsa, şəkər dərmanı. Yəni öz başına deyil, həkim kontrolunda. Halbuki iki şey istəyirik biz xəstədən. Pulsuz bütün xidməti aldın mı? Aldın. Dərmanlarını alacaqsan və bizim dediyimizi elə. Ürək çatışmamazlığın var, duz yemə. Şəkərin var, şəkərini kontrolda saxla. Və ən vacibi, olmazsa olmazı bütün gün və ailəni əməliyyatxananın qabağına çağırırıq. Dəfələrlə, reseptin üstünə yazırıq, arxasına yazırıq, çıxmadan bir daha izah edirik. Ona rağmen yenə, mən bilirəm ki, bütün həkimlər mənimlə həmfikirdir, dərmanını içməyən insanlar var. Yani. Ən önəmli şey qan duruducudur. Bir il ikili gedirik, bir ildən sonra təkliyə keçirik. Yəni düşün, bir ömrün sonunda kim bir dənə aspirin içəcəksən. Mən yaşamaq üçün içərim ya. İç bir dənə dərman nə olan şeydir və ya iki dənə dərman. Amma bilirsən ki, normal yaşayacaq. Əks təqdirdə, çünki stentdən sonra qorxduğumuz nədir? Stentin içində tromboz yaranır və o çox ciddi ağırlaşma, hətta ölümlə nəticələnə bilir. Ona görə ümid edirəm bizim dinləyicilərimiz angiografiya, stent proseduru və bu prosedurlardan, yəni stentdən sonra dərmanların vaxtında müntəzəm və arası kəsilmədən qəbulu haqqında İlqar doktorun məsləhətlərinə riayət edəcəklər. Mən bir daha fürsətdən istifadə İlqar doktora təşəkkür etmək istəyirəm ki, bugün bizimlə studiyamızda oldu. Mən bir dənə başqa bir nüansı da icazənizlə diqqət çəkmək istəyirəm. Ölkəmizdə son dönəmlərdə də rastlaşdığımız bəzi xəstələr var. Bu xəstə cavandı, əşəbunda infarkt olması xeyir. İnfarktın yaşı 20-yə qədər endi. Bugün görürük, bir xəstə vardı bir həftə öncə. Sinədə ağrı, göynəmə, evdə bankalanıb, hər şey eləyiblər. Bir dənə ambulans çağırıb kardiyoqrama çəkməyiblər. Xəstə gəldi bizə 3-cü günündə 72 saat evdə oyalandıqdan sonra aşağı divarın kəskin infarktı artıq oturub, ürəyin yığılma gücü 20-yə düşüb, söhbət gedir 25 yaşında bir insanla və özəlliklə energetik içki, narkotik tərkibli preparatım artıq nə deyiriksə istifadəsi, siqaretin, qalyanın yayğın istifadəsi və heç vaxt bir kardiyoqrama çəkdirmək bizim həyatımız üçün çox çətin olmamalıdır. Şimdi bu cavanda bunun da heç nə olmaz. Bunda biz vaxtı infarkt olar. Xeyr, yəni lütfən, mən xalqımıza da səslənmək istəyirəm buradan. Yəni, hər ağrı əmin olaq ki, infarkt deyilik.
Hiçbir şey değil ve ülkenin her yerinde de bu hizmet var. Bir kardiyogramı. Ne maliyeti yüksektir. Bir kardiyogramı, bir kardiyolog bakır. Bəli, sizdə ürəklə əlaqəli deyil. Tam rahat ola. Ya ürəklə əlaqəli idisə də gecikməyək. Çünki 20%-ə düşən bir ürəyi 25 yaşında insanda onu yuxarıya qaldırmaq zülüm. Emməsi atom fraksiyasının, ürəyin yığılma gücünün emməsi dəqiqələr çəkir. Onu 25'ten 26'ya yükseltmemiz iller. İllar. Yani ona göre yani herkese sağlam ürün arzuluyorum ben de yani çalışsınlar bize işleri düşmesin ama gecikmesinler yani ne olursa olsun. Elbette. Yani esas odur ki erken diagnoz hayat kurtarır. Elbette yani infarktlar təəssüf ki son 20-30 ilde cavanlaşır. Bu haqda çok danışırıq. Eminem ki dinleyiciler internetten de bu haqda oxuyurlar. Tək Azərbaycanda yox, bütün dünyada infarktlar cavanlaşır. Əgər əvvəllər 40-45 yaşında kimdəsə infarkt olanda təəccüblənirik ki, cavan yaşdadır infarkt. Amma indi İlqar doktor siz də dediyiniz kimi 20, 30, 35 yaşlarda belə olur. Bundan əlavə mən dinləyicilərə onu da xatırladım ki, biz bəzən ürək xəstəliyini deyəndə daha çox kişiləri nəzərdə tuturuq. Sanki düşüncəmizdə, amma dinləyicilərimiz onu da bilsin ki, infarkt üçün kişi qadın yoxdur. Və vurulamaq lazımdır ki, qadınlar infarkt keçirdikdə daha ağır keçirirlər. Ona görə qadınlar da mütəmadi olaraq yoxlanmalıdır. Ürək damar xəstəlikləri baxımından, xolesterin baxımından, şəkər baxımından. Yəni, heç də kişilərlə qadınlar arasında infarktların baş vermə yaşı, onun ağırlığı, stentlərin qoyulması, ürək damar əməliyyatlarının keçirilməsi baxımından elə bir böyük ciddi fərq yoxdur 50 yaşdan sonra. Çünki 50 yaşa qədər qadınları onların qarmonu müəyyən mənada qorumuş olur. Amma təəssüflə qeyd etmək lazımdır ki, elə bizim qadınlarımız var ki, irsiyyat baxımını, yəni genetik olaraq bütün nəsildə çoxlu sayda insanda infarktlar olubdur. Həmin qadınlarda da infarktların baş vermə riski risk çox yüksəkdir. Bəli. Çalışsınlar kişilər infarkt keçirtməsinlər. Bəli. Bir daha təşəkkür edirəm doktor. Çox maraqlı söhbətə görə. Ümid edirəm ki, dinləyicilərimiz üçün də çox faydalı oldu. Suallarınızı bizə göndərməkdən çəkinməyin. Hansı mövzuları istəyirsinizsə ki, biz studiyamızda işıqlandıraq. Hansı qonaqları görmək istəyirsinizsə, bu haqda da bizə öz təkliflərinizi, tövsiyələrinizi verin. Bir daha dinlədiyiniz üçün isə təşəkkür edirəm. İlqar doktor, sizə də bir daha minnətdarım. Çox sağ olun.